Bir tərəfdə toy xonçaları, digər tərəfdə göz yaşı içində şəhidin tabutunu gözləyən insanlar. Hər kəs toyuna hazırlaşdığı bir vaxtda onun şəhid xəbəri gəldi. 25 yaşlı baş leytinant Hüseynin bəy otağı bəzəkli qaldı. Bəy kostyumunu geyinib oturacağı stula indi bəzəkli tabutu vardı. Şəhadətə ucalmazdan bir neçə saat öncə Hüseyn həm atası, həm də nişanlısı ilə toy haqqında danışıb. Bir neçə gün sonra gəlib xeyir işində qol qaldırıb oynayacaqmış. Anası Könül Nəcəfova hələ də balasının yoxluğuna inanmır. Deyir axı, mənim balam bəy olub toyunda oynayacaqdı. İndi onun şəhidliyinə layla deyirəm. Kəlbəcərdə şəhid olan baş leytinan Hüseynin nəşi doğulub boya başı çatdığı Saray qəsəbəsinə gətirilib və qəsəbənin şəhidlər xiyabanında dəfn olunub.